سلام عليك. رجل طبعا. نوري بلش. ما انت عمان. تعال ما سنة شو. وانت ما يوم تانش كارسنا. نزل تانش. باغرم تانش كارسنا. سنة سهار زهان سكابة ديجي كيف شو تبير كاش ما مشكلة. يخشى يخشى كده. Mənim adam zəndir, tanıdın məni. Nesini yedi, yeyib içib, şotu verməyib qaçmışsın? Mən hər yerdə olsa oturub, yeyib içirəm, axıda... Şotu verməyib qaçırsan, qədər mi? Şotu vermədə qaçır gedəm onu. Yaxşı, mənim adamısan. Sən atanışırsan? Yavaş yavaş tanıyırsan məni. Ya atanışırsan yeyib. Onu yekəsindən görəmdir. Onu atanışırsan da onu da biz verir. Ama yeyib içməyəm gəlir. Hansı kafedə, kafedə, görün boyda yerə bir kafe tanesi, bir de yeyici ata kaçar. Elə gəl burada otura yeyicək, elə burada ata çıxayırdı. Mən biz deyik sənə. Mən. Nədən başlayacaq? Ürəyə nədən istəyir? İstəyən kaval zakaz eləyə burada yeyicək? Yox, kaval zakaz istəmirəm. Ürəyin pili istəyir. Gəl belə eləyək də onda. Sən mənim olsa bir səndə belə deyiklər. Kaval zakaz verək. Deyək ki, bizə 4 şiş quzu kavalı zakaz edək. Pivə də zəqəz edir. Pivə gəlsin, burda skoy zəqəz alsın da. Skoy, kəvab pişirinə qədər, kəvab pişirinə qədər. Skoy zəqəz qanı yiyək, pivəni də çək, cıra qədər. Deyəcəklər ki, onlar bunlar kəvab zəqəz verirsən, hə? Onsa arxeyn olacaq, yaxşı? Problem yoxdur. Amma birinci mən çıxacam aradan. Yaxşı, onlar mən sıxacam, problem yoxdur. Rüyanı bax, ilişdə məni görəm. O məni görəm. Səni görəm? Yəni, gəlin, usta olacaq, oturun. Baş, baş, baş. Nəsə zəqəz eləmişsən? Zəqəz elədiyən dostum gəldi, 4 şiş kəvab zəqəz verir. Problem yox. Bu bizdilər bilirsən, eyni adamlar. Oradan mənim 4 dənə şiş bizə kəvab. Baş, baş, 4 şiş kəvab. 4 şiş kəvab.